Gəncədə yeni doğulan uşaq dünyasını dəyişib. Şəhər sakini 1993-cü il təvəllüdlü İlahə Həsənova Gəncə Regional Perinatal Mərkəzdə oğlan uşağı dünyaya gətirib. Lakin uşaq doğuşdan sonra ölüb, ananın vəziyyətinin normal olduğu bildirilir. Bu, İlahə Həsənovanın ilk doğuşu olub. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmməzadə, Səs TV, Gəncə.